Biz azadıq, biz müstəqilik, biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. Yolumuz müstəqillik yoludur. Bu yoldan heç bir kənar qüvvə bizi döndərə bilməz. Bu yol Azərbaycan xalqının şuurlu seçimidir. Biz müstəqil ölkəyik. Biz böyük xalqıq. Qeyd etdiyim kimi Ermənistan müstəqilimizin ilk illərində torpaqlarımızı zəbt etmişdir. Dağlı Qarabağ əzəli Azərbaycan torpağıdır, tarixi Azərbaycan torpağıdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşamış, yaratmışdır. Beynəlxalq hüquq tərəfindən də Dağlı Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Gün gələcək və bugün işğal altında olan torpaqlar azad olunandan sonra orada qaldırılacaq Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcək və hərbi paradda göstəriləcək. Belə analar var ki, belə oğullar yetişdirib və belə xalqla, belə əskərlərlə, belə zabitlərlə, belə qardaşlarla biz Qarabağı mütləq qayıtacağıq. Qarabağın hər bir kəndində, hər bir şəhərində Azərbaycan bayrağı dalğalanacaq. Bugün Füzuli rayonunun aşağıdakı yaşayış məntəqələri işğalçılardan azad edildi. Qoç Əhmədli kəndi, Çimən kəndi, Cuvarlı kəndi, Pirəhmədli kəndi, Musa Bəyli kəndi, İşıqlı kəndi, Dədəli kəndi və Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib, Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Mən bax bugün bu kürsüdən bunu deyirəm, açıq, heç kimdən çəkinmədən. Çünki mən haqlıyam və həqiqətə qarşı heç kim heç nə deyə bilməz. Bizə qarşı ithamlar irəli sürülür, biz orada mübariz olmalıyıq. Yəni, onlar qarşısında yaxşı olmaq yox, dövlət, xalq qarşısında yaxşı olmaq lazımdır. Hansısa məsələni kəskinləşdirmək istəmirəm, bəhanəsi ilə kənara çəkilmək yox, əksinə öz sözünü demək lazımdır. O qərəzli yanaşmanı ifşa eləmək lazımdır. Necə ki, mən bunu edirəm. Hər kəs bu müstəqilliyi qorumaq üçün sadiq olmalıdır. Və öz şəxsi mənafeyini milli mənafeydən aşağıda tutmalıdır. Milli mənafeyi, devlet mənafeyi hər şeydən üstün olmalıdır.